Vesselamu ala eşrefil enbiya vel murselin Ebil Kasimi Muhammedin el Mustafa ve alihi tahirin. Salavat zikrediyik. Allahümme salli ala Muhammed ve ali Muhammed. Əhl-i Beyt əleyhissalamın haqqında Peyğəmbərimizdən kifayət qədər hədislər var. Mən inşallah belə bir mövzu araşdıracağam Allahın izni ilə. Bəzi Peyğəmbərin kəlmələri var ki, onun adını qoyuruq hədis, onun adını qoyuruq rəvayət və üstündən keçirik. Peyğəmbər belə bir söz deyib. Amma əslində həmən o kəlamlara baxanda onlar o kəlamların mahiyyəti mücərrəd xəbər vermək, mücərrəd hər hansı bir işin baş verəcəyi, verməyəcəyini xəbər və inşa mövzusunda deyil. Deməli, həmən o hədislər qaydalardır, qayda. Və diqqət eləyin, bir var məsələn, Peyğəmbər birinə dua eləyir ki, ya Allah, filan kəsin malına, mülkünə bərəkət ver. Bu xəbər və inşadır. Amma bir də var ki, Peyğəmbər qayda qoyur, qayda. Yəni, o qayda o deməkdir ki, qiyamət gününə qədər işləməlidir. Çünki mövzunun da adını belə qoyacağam, Qəvaid-i Nəbəviyyə, Peyğəmbərin gətirdiyi qaydalar. Quran qaydaları da var, Peyğəmbərin gətirdiyi qaydalar da var. Və həmən o qaydalar vacibdir ki, işləsin. Məsələn, elə bir yol hərəkəti qaydalarını inşa eləmişik. Nə üçün? Sürücülər və piyadalar əmin-amanlıqda qalsın, tələfat olmasın, bu, heç kim heç kimin haqqına girməsin. Məsələn, adam baxsın işıqfora, görsün, yaşıldır, keçsin, qırmızıdırsa keçməsin. Əgər yox, qırmızı işıqda keçib öz canına qəsd eləyirsə, günah onun özündədir. Və araşdırırıq, qayda var, adam qaydaya nə eləmədi, əməl eləmədi və həyatı nə elədi, zay oldu, getdi. Amma yox, qaydalara əməl olunursa, qaydalar insan cəmiyyətini nə eləmək üçündür? Qorumaq üçündür. Onu təhlükələrdən hifz zamanda saxlamaq üçündür. Və dinimizdə həm dünyanı əhatə eləyir, həm də axirəti əhatə eləyir. Peyğəmbərimizin və Allahın bizim üçün qoyduğu qaydalar, niyə qayda deyirəm, biraz ağır olsun. Çünki hədis deyəndə üstündən keçirlər. Amma qayda deyəndə, qayda pozuntusu olanda onun nədir? Cəzası var, məsuliyyəti var. Allah qarşısında bəndə nədir? Cavab verməlidir. Misal, Quran qaydalarından biri. Allah Quran-ı Kərimdə buyurur, ayənin məzmununu çatdırıram. Bir nəfər, bir mümini bilərəkdən öldürərsə, ona Allahın lənəti, qəzəbi filan filan əbədi cəhənnəmlikdir. Ayə belədir. Əbədi cəhənnəmlikdir. İndi baxırıq İslam tarixinə. Deməli, Quran-ı Kərimin ayələrinə də baxanda görürsən ki, ayələr işğalçı mahiyyəti daşımır. Məsələn, bu ərəblər Azərbaycana hücum eləyib, ha? O işğaldır, o fəthdir. O hamısı nədir? İşğal mahiyyəti daşıyır. Adın qoyurlar fəth. Fəth zat deyil. Əgər buradan ora hücum olsaydı, buradan onlara bir təhlükə yaransaydı, bəli, Quran deyir ki, uzinə lilləzinə zulimu. Haqları tapdalananlara icazə verilir. İcazə verilir nə deməkdir? Yəni, yox, icazə verilmirdi. İndi nədir? İcazə verilir. Bax, diqqət eləyin, girirəm məscidə, deyirəm ki, bu gündən icazə verilir ki, bu istiqamətdə məsələn, filan ibadət icra olunsun. Bu nə deməkdir? Hə, yəni icazə yox idi, icazə verilir, icazə verirəm, o deməkdir ki, qadağa var idi. Mən nədir icazə verdim? Amma o şey ki, zaten mübahdır, halaldır. Onun icazəyə ehtiyacı varmı? Bugündən icazə verirəm sizə, su içəsiz. Nəfəs alasız, yorulanda oturub istirahət eləyəsiz. İcazəyə ehtiyac var. Qadağası vardı bəyəm? Xeyr. Bu şeylər zaten nədir? İnsan üçün mübahdır, halaldır və bunları yerinə yetirə bilər. Amma mən gəlib deyəndə ki, bugündən sizə icazə verilir, deməli bugünə qədər bu nə idi? İcazə verilmirdi. Bu Quran ayəsidir. İcazə verildi. Yəni qadağa var idi sənin hücum eləmək və qılıncla kimisə müsəlman eləməyə ixtiyarın yoxdur sənin. Uydurma, qondarma hədislərdir müəyyən o şahların cibini doldurmaq üçün. Fəth adı ilə milləti hətta ad tutmuram, müəyyən şah İslam adı altında, Peyğəmbər adı altında gəlir qeyri-müsəlman bir ölkəni işğal eləyir və indi qalıblar ki, cəmaatı necə qul kimi alıb satsınlar. İslam adı ilə gəliblər axı, Quran, Allahu Əkbər. Qalıblar ki, cəmaatı necə qul kimi uşaqları və qızları, o kişi, qoca, onlar zaten ələ öldürürlər. Bu qız gəlini neyniyək? Bunlar necə əldə eləyək? Deməli, şahın nümayəndəsi belə bir fərman çıxardır ki, cizyə, ki, öldürmürük sizi, bu minnət eləyirik sizə. Siz hər ay və yaxud hər il elə məbləğ deyir ki, onu onlar bir il gecə-gündüz işləsələr də ödəyə bilməzlər. Ailələr məcbur olur uşaqların və qızların satmağa. Belə İslam olmur. Belə İslam nədir? Yoxdur. Peyğəmbər Yahudiyə belə hücum eləməyib. Peyğəmbər Yahudiyə hücum eləməyib. Nə vaxt hücum eləyib Yahudiyə? O zaman ki, Yahudi Peyğəmbərin sazişini pozub. O zaman ki, nədir? Yahudi Peyğəmbərin sülhün pozub. Məsələn, Xeybər qalasında olan Yahudilər kefin içində idilər. Rahat yaşayırdılar, ticarətlərini eləyirdilər, hər işlə məşğul idilər. O vaxta qədər ki, ortada olan saziş nə idi? Qüvvəsində idi. Amma bunlar Məkkə müşrikləri ilə birləşib, pərdə arxasından Peyğəmbərimizi məhv eləyib aradan aparmaq qərarına gələndə ittifaqı gəlirlər və Peyğəmbərlə olan sülh və rahat yaşayış sazişini pozurlar, o zaman İslam hərəkətə keçir, təhlükəni neynir? Aradan qaldırır. Amma onlar nə vaxta qədər ki, təhlükə yaratmırdılar, başların salıb aşağı bir vətəndaş kimi yaşayırlar, onlara heç kim güldən ağır bir söz deməyib. Əksinə, Məkkənin, Mədinənin ticarəti Yahudilərin əlində olub. Onlar düzəldir, onlar satır, onlar... Yəni, belə deyək də, kasıb təbəqə olmayıblar. Buna baxmayaraq onlara heç kim bir təzyiq də göstərmirdi ki, sən Yahudisən, gələ biz səni öldürək. Xeyr, elə şey olmayıb. Quranda ayə var. Əhli kitabla rəftar qaydası. Əhli kitabla Quranda rəftar qaydası var. Nədir? Deməli, torpaqları, məsələn, erməni və Çin, Yapon, ikisi də qeyri-müsəlmandır. Mən onlara qarşı rəftarım necə olmalıdır? Bir, torpaqlarımı, yaşadığım dədə-baba torpaqlara bunlar soxulub, işğal eləyib ya yox. Əgər işğal eləyibsə, mən onlara qarşı ədalətli rəftar eləməyə ixtiyarım yoxdur. Onlara qarşı ədalətsiz olmalıyam və onlara qarşı nədir? Yaxşılıq eləməyə ixtiyarım yoxdur. Quran ayəsidir. Bir yaxşılığı qadağa eləyir, bir də ədalətlə rəftarı. O, qeyri-müsəlmanlar ki, müsəlmanların torpaqlarını neyniyib, zorla əllərindən alıblar. İndi Yapon və erməni hansı torpağımıza soxulub? Erməni. Deməli, bu qayda Yapona qarşı işləmir, bu qayda erməniyə qarşı nədir? İşləyir. Erməniyə qarşı hər cür mübarizəyə mən nə etməliyəm? Yəni, ədalətli, belə deyək də, mərd-i mərdanə erməni ilə vuruşmaq olmaz. Quran icazə vermir. Hər yola əl atmalısan ki, onu nə edəsən? Zərərsizləşdirəsən, təhlükəsin aradan aparasan. Amma, məsələn, mən durum burada, Yaponiyada türklər var. Türklərin hüququnu müdafiə eləmək üçün hay-küy qaldırım ki, misal üçün də deyirəm Yaponiyada. Ki, yox, biz o türkləri Yaponların əsarətindən azad eləyəcəyik, filan eləyəcəyik. Sənin nə şoğa qalıb ki, sənin torpağına soxulub? Yox. Səndən bir dava şavası var? Yox. Sən qan çıxmayan yerdən niyə qan çıxardırsan ki? Aydın? Deməli, o qeyri-müsəlman ki, iki səbəb deyir Allah Quranda. Bir torpağınla, bir dininlə davası, müharibəsi yoxdursa, sən ona yaxşılıq eləyəcəksən və ona qarşı ədalətli olacaqsan. Allahın əmridir. Deməli, indi mənə icazə verilirmi ki, basa-basa gedim Yaponiyanı fəth eləməyə. Ki, qoy İslam yayılsın. Qardaş, sən torpağa soxulub? Yox. Dininlə Yaponun bir problemi var? Yox. Sən hara gedirsən? Bu qədər qoşunu yığıb hara gedir? Mən fəth eləməyə gedirəm. Sən kim icazə verir fəth eləməyə? Allah icazə vermir. Bu işğaldır. Fəth deyil. Sən fəthi o zaman eləyə bilərsən ki, ortada təhlükə var. Ortada sənin dinin təhlükədədir. Məsələn, Yapon yığışır, gəlir səni neynəməyə? Dinini aradan aparmağa. Dinin təhlükədədirsə, sən Yapona qarşı neynəyəcəksən? Vuruşacaqsan. Yapon yığışır, gəlir ki, filan əsrdə Yapon gəmisi Xəzər dənizində üzüb. Ora bizimdir. Və yaxud Xəzər dənizinin dibində bir Yapon yazısı tapılıb. Deməli, ora bizimdir. Yaponlar yığışır, gəlir üstümüzə, torpaqlarımızı əlimizdən almağa. Allah bizə əmr eləyir ki, onlara qarşı neyniyək? Vuruşmalıyıq. Deməli, dinin və torpaqların təhlükə altındadırsa, onda sən hərəkətə keçə bilərsən. Amma yox, cəmaatın səndən, Çinlinin qulağına girmir ki, sən hardasan, nə? Pulu ver, əşyaları düzəldim. Yaxşı pul ver, yaxşı əşya düzəldim. Pis pul ver, pis əşya düzəldim, verim sənə. Mənə maraqlı deyir, sənin rəngin nə rəngdədir. Mənə maraq, məsələn, biz halal istəyirik, ya bizim süfrəyə haram qatma. Səhərsi günü deyir ki, filan malın saxtasını çıxart. Yapon, bu Çinli də belə baxır ki, dünənləri və sən halal, haram, Allah qorxusu, mən şərab içə bilmərəm, donuz əti bismillahsız, Yapon kafirdir, ət gərək bismillahla kəsilsin, yox onu yeyə bilmərəm. Səhərsi gün yalvarır ki, bu malın saxtasını nə olar çıxart da. Bu yazıq Yapon sən necə başa düşsün, belə İslam olar. Hər halda, deməli, məsələmiz budur ki, qaydalar var, qayda. Bu qaydadır. Bu qaydanı, dediyim qaydanı, din və torpaq təhlükəsi. Bu, Allahın bəndəsi üçün, iman gətirən şəxs üçün qoyduğu nədir bir? Qaydadır. Bu qaydanı pozmaq olmaz. Nə onu tərk eləyə bilərsən, nə də ona aşa bilərsən. Özündən AB bəndi qoyub, hücum çəkəsən, gedəsən ki, məsələn, İslam, müsəlman bir dövlət nə vaxt qüdrət tapsa, qeyri-müsəlman dövlətlərinə hücum eləyib, onların torpaqlarını fəth eləyəcək və qız gəlinlərini də əsir götürüb bazarda satacaq. Belə din olmaz. Yaxşı, indi sən zəifsən, Amerika güclüdür, girib səni tapdarıyar və illik cizyə də qoyar dollarla, heç nəfəs ala bilməzsən. Olar, razısan buna? Yox, ona olmaz. Amma mən gücləşəndə, Gedib onun başını da kəsəcəm, qulağını da kəsəcəm, qız gəlinini də götürüb gəlib burada bit bazarında satacaq. Belə olmur. Belə din yoxdur. O din şahların dinidir. Güc tapanda hücum eləyirdilər. Məsələn, şah var, qayıdır, deyir ki, mən müəyyən ölkəni fəth eləməkdə məqsədim oranın təbii sərvətləridir. Kaş bizlə onların arasında oddan bir dağ olardı. Nə biz ora keçə bilərdik, nə də onlar bizi tərəfə keçə bilərdi. Yaxşı, sən Allaha xatir fəth eləyirsənsə, niyə peşmançılıq izhar eləyirsən? Elə olmur. Bu şahların dini ilə din olmur. Əla kulli hal, qaydalar var, o qaydalar pozulmamalıdır. İstər Quran qaydaları, istər Peyğəmbərimizin gətirdiyi qaydalar. Məsələn, Peyğəmbərin ailəsinə məhəbbət Quran ayəsidir. Əhl-i Beytə məhəbbət Quran ayəsidir. İndi baxırıq İslam tarixinə, Peyğəmbər dünyasını dəyişən kimi bu qayda işlədi ya işləmədi? Heç bir işləmir. Fatimə-i Zəhradan başlayaq. Küsülü, qəzəbli dünyasını dəyişdi. Həzrət Əli əleyhissalam başında qılınc dünyasını dəyişdi. İmam Həsən əleyhissalam budunda xəncər və ciyərində zəhər dünyasını dəyişdi. İmam Hüseyin əleyhissalam başı Şamda, ayağı orada, bədəni burada, filankə burada. Yəni bir nəfər yoxdur ki, Əhl-i Beytdən Quran qaydasına müsəlmanlar tərəfindən əməl olunsun. Və Peyğəmbər dönə-dönə tapşırır, ha, Uzəkkirukum fi əhl-i beyti, Uzəkkirukum fi əhl-i beyti, Uzəkkirukum fi əhl-i beyti. Peyğəmbər 100 dəfə təkrar eləyir ki, və nə badə mənim əhl-i beytimə qarşı sərt olasınız, onların haqqına girəsiniz, onlara zərər ziyan yetirəsiniz. Baxın ha, qiyamət günü mənlə siz üz-üzə gələcəksiniz. Baxın ha, baxın, baxın, baxın. Peyğəmbər dünyasını dəyişən kimi Peyğəmbərin dəfnində iştirak eləmədilər. Bu, həmən bu, müsəlmanlar Peyğəmbərimizin dəfnində iştirak eləməyib. Qusulunda iştirak eləməyib. Və neçənci gün dəfn olunub, qızından soruşur ki, Peyğəmbər nə vaxt dəfn olunub? Bu da Peyğəmbərə olan nə? Quran məhəbbəti. Qaydalardır. Birinci müsəlmanlar tərəfindən pozulub, əməl olunmayıb və yaxud qaydanın qaydaya qulaq artırıblar, burun artırıblar, əl-qol artırıblar. Ümumən Allahın və Peyğəmbərin gətirdiyi qaydalara riayət olunmayıb. İmam Cəfər Sadiq əleyhissalamdan bu ağır yükün haqqında bir hədis deyim, onunla da mövzumuzu xətm eləyək. Salavat göndərək Peyğəmbərimizə. Yenə təkrar eləyirəm, kimsə bir şiə kitabından hədis gətirə ki, imam deyir ki, hücum. Və yaxud sünni kitabından bir hədis gətirir ki, səhabə deyir, bas getsin, hücum. Bunlar hamısı qondarma, uydurmadır. Qurana zidd olan nədir? Hədislərdir. İstər şiə hədisi olsun, istər sünnə hədisi olsun. Məqbul deyil. İmam Cəfər Sadiq əleyhissalam buyurur, Mətlubatın nas fid-dünya əl-faniyə ərbəətun. Bu fani dünyada insanların 4 tələb elədiyi şey var, iş var, mövzu var. 4 dənədir. Yəni bütün bizim həyatımız bu fani dünyada 4 şeyin üstündə qurulur. Hamı bu 4 şeyin dalıcandır. Mətlubat, yəni hərisliklə tələb olunan bir mövzu. Bir, varlanma. İkinci, rahat yaşayış. Üçüncü, qayğının azlığı. Dördüncü, izzətli olmaq. Hər bir insan bu 4 şeyi neyir? Arzulayır ki, izzətli olsun, qayğısı az olsun, yəni səhər açılandan o uşağın dalıcan qaç, bu uşağın dalıcan qaç, o işin dalıcan qaç, bu işi həll elə, bələdiyyəyə get, asan xidmətə get, polisə get, ora get, bura get, bir də axşam ayılırsan, sən bu yaşayışdan razısan ya yox? Yox. Sən istəyirsən nədir? Məşğuliyyətin nə olsun? Az olsun. Məşğuliyyətin az olsun, bir. İzzətli, hörmətli olasan, iki. Üçüncü, yaşayışın rahat olsun. Üçüncü də varlı, hallı olasan. Dördüncü. Bu şeyləri hamı arzulayır. Bəziləri halalını istəyir bu şeyin. Bəziləri isə fərqi yoxdur. Halal, haram. Bu dörd şey məndə nədir? Olmalıdır. Yəni, hər bir insanın, qadın, kişi bu dörd şeyi arzulamasıdır. Halal yolla olanda xoş halva, haram yolla olanda nədir? Vay halva. İndi imam bu dörd şeyi ki, hər bir insan arzulayır və yaşayışın çarxı bu dörd şeyin üstündə hərəkət eləyir, onun yolunu izah eləyir. Ki, necə izzətli olasan, istəmirsən izzətli olasan, hörmətli, qiymətli, yolu budur. İstəmirsən məşğuliyyətin az olsun, çox əziyyət çəkməyəsən, yolu budur. İstəmirsən rahat, firavan həyat sürəsən, yolu budur. İstəmirsən varlı, imkanlı, qüdrətli olasan, yolu budur. İmam indi yolları izah eləyir. Necə izah eləyir? Buyurur ki, çox təəssüflər olsun ki, insanların 90%, 95% az bir kütlə və çox bir kütlə, belə danışaq. Çox bir kütlə bu dörd şeyi səhv yerdə axtarır. Az bir kütlə onu doğru yerində axtarır. İndi baxaq görək imam nədir? فَأَمَّا الْغِنَى فَمَوْجُودٌ فِي الْقَنَاعَةِ. Deməli, sərvət, var dövlət, qüdrət, imam deyir, o qənaətdədir. Qənaət elə bir sərvətdir ki, tükənməz. Qənaət elə bir sərvətdir ki, insan həmişə onu yarada bilsə, çox rahat həyat sürəcək. Qənaət nədir? Olanla kifayətlənmək, azla kifayətlənmək. O demək deyil, ha, çoxu əldə eləmək, olar eləmirsən. Yox, ticarətin varsa, belə gəmin olsun, təyyarın olsun, ən bahalı maşının olsun, ticarəti elə müxtəlif ölkələrlə və qazan. İslam demir sürün, İslam demir cırıq, şalvar, köynək və don giyin. İslamda belə bir şey yoxdur. Hələ ən yaxşısı Allahın bəndəsinin olmalıydı. Amma şərti şürutu ilə zəkatı ver, kasıb küsub da, sən, çünki insanlar eyni bacarığa malik deyil. Hamının başı eyni işləmir. Hamının düşüncəsi eyni tərzdə deyil. İnsanlar müxtəlif cür yaradılıb. Bəzi insanlar var ki, həyatını düzgün qura bilir. Bəzi insanlar var ki, həyatını düzgün qura bilmir. Fürsətlər yaranır, fürsətləri məsələn əldən verir. Biri mənim özüm Suriyada təhsil alanda Danimarkadan türklər gəldi və məktəbdə belə bir tələb irəli sürdülər ki, bizə bir din xadimi lazımdır. Həm ərəb dili bilsin, həm türk dili bilsin. Ev veririk, maşın veririk, aylıq maaşın veririk, kiçik bir ticarət də təşkil eləyərik ki, həmişə bizdən asılı qalmasın. Fəqət gəlsin, orada olan ərəbləri, türkləri yerbe-yer eləsin. Bu keyfiyyətdə, o boyda məktəbdə bir dənə məndədir. Ərəb dili də bilirəm və türkcə də konuşa bilərdim. Deməli, və əlavə bir-iki dildə bilirəm. Deməli, bu dörd dillə eləyə bilərdim ki, mən Danimarkada hər şeyimi, sənətimi, sübutumu düzəldilər. Dedim, yox, mən gedəcəm kəndimizdə mədrəsə düzəldəcəm. Və nə öyrənmişəm o mədrəsədə, kim Allaha xatir öyrənmək istəyirsə, gəlsin. İndi nə mədrəsə düzəldə bilmişəm, nə də bir şey. Aydın? Fürsətimi əldən vermişəm. Amma Allah mənim qarşıma, əyağıma gətirdi ki, sən, məsələn, mən orada şəraitim olsaydı, nəsil, kök, hamını mən kömək də eləyərdim, bir narahatçılıqların aradan da qaldırardım. Özüm öz fürsətimi əldən verdim, getdi. Və mənim kimi nə qədər adam. Hamıya Allah fürsət verir. Məsələn, kimi danışdır, deyəcək ki, hə, mənim yaxşı vaxtlarım olub. Qardaş, yaxşı vaxtında sən bəs o dar günü niyə fikirləşməmsən ki, sən zəifləyəcəksən, sən xəstələnəcəksən, səni işdən atacaqlar bayra, səni belə deyək də, heç kim belə işə götürməyəcək, sən həmişə elə belə şanlı, şöhrətli qalmayacaqsan ki, o qədər tanıdığımız adamlar var ki, qapısında otura dururdular, onunla görüşməyə arzulayırdılar. Adam bankrot olan kimi zəng vurub soruşmurlar ki, qardaş, nətərsən, neynirsən, axşama nəsə yeməyin varmı ya yox. Amma o oturduğu restoranda, paxlavada gedib orada dayanırdılar ki, hacı filan kəs gələcək və gələn kimi də bir 10-20 nəfərin hesabını verir. Amma adam indi alınmayıb da ticarəti. Heç zəng vuran yoxdur ki, qardaş, sən maşının benzinini tapırsan ya yox. Bax belə, bizim bu dünya, fani dünya belədir. Xülasə, birinci, varlıq hardadır? Qənaətin içindədir. Orada axtarsın, Allahın dediyi varlı insan sənsən. O demək deyil, ha, sən sürünəsən. Yox, sən elə təbii vəsilələri axtarıb öz həyatı üçün səliqə səhmana salmalısan. Fəmən talabəhu fi kəsrətil mal ləm yecidhu. Əgər bir nəfər onu var dövlətin çoxluğunda axtara qənaəti, İmam deyir ki, o səhv yerdə axtarır onu. Baxın, hansı milyoneri indi bir dəqiqə axtar, o deməyəcək mənim hər şeyim qaydasındadır. Bax, bir milyoner tapaq, böyük bir iş adamı tapaq. Deyəcək ki, mənim böyük pulum var, böyük borcum da var. Məsələn, mənim yanıma bir xanım gəlir, atası Bakının yarısının Novastroykasını tikəndi. Elə şey üçün gəldi ki, mən belə fuzul hissi ilə soruşdum ki, ay xanım, siz bura ata bir dənə knopka ilə bütün bu mövzular həll olar, mən axundun yanına sənin gəlməyin biraz məntiqli deyil axı. Dedi, hacı uzaqdan baxan belədir, hətta mən pulu banka qoymadıq, 5 milyon dollara satılan obyektin kravatımın altında yatmışam üstündə 3 gün, 4 gün. Amma bizim o qədər pulumuzla, o qədər də borcumuz var. Yəni ondan alırıq, buna veririk. Adı budur ki, bu pul bizimdir, amma bizim deyil. Borclarımızı qaytarsaq biz sıfırda oturacağıq. Aydın? Deməli, var dövlətin çoxluğu qənaət orada deyil. Orada axtarırsan ki, qoy mənim kisə ilə dollarım olsun, mən heç nə istəməyəcəm, dayanacam, sıfırlanacam və qənaətbəxş olacam. İmam deyir ki, o orada deyil. Bu bir. İkinci, əd-dəə. Dəə nə deməkdir? Rağadul eyş, rahə və səkinə. İnsanın yaşayışının firavan olması, təminatlı olması, rahatçılıq və qəlb aramlığı. Deyir, dəə hər bir insanın tələb elədiyi bir şeydir. Onu harda axtarmalısan? Xiffətil məhmil. Məhmil nədir? Yük. Yükün yüngüllüyündə. Bu nəyə işarədir? Biz hamımız istisnasız hansı yükün altına giririk həmişə? Ağıra, yox, yox. Ağıra giririk ki, çox əldə eləyək, gəlirimiz çox olsun. Hamı ağır yükün altına girir. Amma imam deyir ki, o dəə dediyimiz yaşayışın firavanlığı ağır yükdə deyil, xiffətil məhmil, yükün yüngülündədir. Onu tapmaq lazımdır. İnsanlar onu harda axtarır? Yenə səhv yerdə axtarır. Üçüncü, qillətil ehtimam. Ehtimam qayğı deməkdir. Qayğı təbii ki, hər bir insanı insan eləyən sifətlərdən biri onun qayğıkeş olub olmamasıdır. Hər şeydə, işində qayğıkeş olmalısan, yaşayışında qayğıkeş olmalısan, Ailündə qayğıkeş olmalısan, dostlarla, qonşularla, ümumən insan və qayğıkeşlik bərabərdir qayğıkeşlik. Əgər bu sifət varsa, hamı ondan oturub duracaq, hamı onu görmək istəyəcək. Amma qayğıkeş olmayan insandan hətta belə müdürdürsə işçiləri qaçacaq, ailədirsə üzvləri qaçacaq, qohumlardırsa qohumlar nə edəcək? Qaçacaq ki, biz buna qayğı göstəririk, cavabında nə alırıq? Əksin. Bu yaşayışımızın, belə deyək də, gündəlik yağan yağışıdır. Deməli, qayğıkeşlik tələb olunan bir sifətdir. İmam deyir ki, qillətil ehtimam, qayğıkeşliyin azlığı. Qayğıkeşliyin azlığı nə vaxt olur? Qilləti şuğul, məşğuliyyətin azlığında. Yəni, əgər sən özvə günü üçün, məsələn, misal deyim də, səhər işləyir Boltda taksi, günorta işləyir Voltda çatdırma və axşam da işləyir, məsələn, kimisə işdən evə aparmaq üçün bir aylıq alıb aparır. Adam da işindən çıxır universitetdən, idarədən, gəlir onu götürür, aparır. Səhər, günorta, axşam bu adamın başın qaşımağa vaxtı nədir? Yoxdur. Deməli, qayğıkeşlik, insan qayğıkeş, bunlar hamısı qayğıdan irəli gəlir də. Qayğıkeşliyi, azlığını işin çoxluğunda tapa bilməyəcəksiniz. Yəni, elə bilmədiyinə ki, özünə çox iş yeri açanda sənin qayğıkeşliyin mövzun həll olacaq, olmayacaq. Sonuncu, əmməl izzu fəmövcudun fi xidmətil xaliq. İzzətli, hörmətli olmaq istəyirsənsə, Allahın xidmətində olmalısan, xaliqin. Məxluqun xidmətindən adama izzət gəlmir. Bax, diqqət eləyin. Kim olur olsun? İki insan. Biri digərinə nə edir? Xidmət göstərir. O xidmət göstərən məqsədi var ki, bu xidmət vasitəsilə hörmətli, izzətli olsun. Misal götürək Pakistanın o keçmiş prezidenti. Prezident olanda nə idi? Hörmətli, izzətli, hər qapını o imzası ilə hər şey həll olurdu, düzdür? Kimin xidmətində idi? Xalq, məxluqun. Məxluqun xidmətindədir. Sonu nə oldu? Tutdular, saldılar içəri. Hələ nə olacaq, Allah bilsin. Deməli, məxluqun xidmətində olmaq, belə əmən o şəxs kimi hansı məqamı tutursan tut, sənə izzət nədir? Gətirməyəcək. İzzəti harda axtarmaq lazımdır? İmam deyir, xaliqin xidmətində. Orada sən izzətli olacaqsan. Hətta məxluqlar sənə əhəmiyyət verməsə də belə. Məsələn, mömin var, heç kim tanımır ki, bu gizlində Rəbbinə necə xidmət göstərir. Heç kim bilmir. Biz elə bilirik ki, hələ dur buradan görüm hə. Biz. Çünki biz məxluquq. Məxluq izzət vermir. İzzəti sən xaliqdən qazanacaq. Qoy məxluqat bilməsin. Allah qiyamət günü biz bunun nurundan, qiyamət günü biz bunun məlakələrin bu şəxsə hörmətindən, qiyamət günü peyğəmbərlərin, salih bəndələrin bu şəxsə hörmətindən dəhşətə gələcək ki, heç bu mənim yanımda oturanda mən dururdum ki, bunun toz torpağı üstümə tökülməsin. Amma qiyamət günü bu, kimdir bu? Deməli, izzət Allahın xidmətindən irəli gəlir. Amma hələ o Pakistan misalı kifayətdir ki, məxluqun xidmətindən adama izzət nədir? Gəlməz. Elhamdülillahi Rabbil aləmin. Allah Teala şəhidlərimizi qəriq rəhmət eləsin. Allah Teala gələn günlərimizi xeyrə calasın. Allah Teala əskərlərimizi, ordumuzu, yurdumuzu hifz amanda saxlasın. Ordumuz hər zaman müzəffər olsun. Allah Taala vətən düşmənlərini məhv nabud eləsin. Allah Taala xəstələrə, qazilərə şifa versin. Allah Taala ehtiyacı olan, müşkülü olanlara hövlü qüvvəsi ilə yardımçı olsun. Allah Taala zamanə imamın zuhurunu təcil eləsin. Duaların qəbul müstəcab olması üçün əziz peyğəmbərimizə salavat hədiyyə edək.